Salam, kanal 13 efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün dekabrın 10-da Bakının Azadlıq Meydanında Vətən Müharibəsində qələbəyə həsr olunmuş Zəfər Paradı keçirilib. Azərbaycan Prezidenti İlham Əliyev, birinci xanım Mehriban Əliyeva, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan və xanımı Əminə Ərdoğan Zəfər Paradında iştirak ediblər. Dəmir yumruq əməliyyatında Azərbaycanın Vətən Müharibəsində möhtəşəm qələbəyə həsr olunmuş Zəfər Paradına Müdafiə Nazirinin müavini Zəfər Ordenli General-Leytenant Kərim Vəliyev komandalıq edib. Paradda 3000 nəfərdən artıq şəxsi heyət, 150-yə də hərbi texnika, o cümlədən silahlanmaya yeni qəbul edilmiş müasir hərbi texnika, raket, artilleriya qurğuları, hava hücumundan müdafiə sistemləri, eləcə də hərbi gəmi və katerlər nümayiş edilib. Paradda həmçinin vətən müharibəsi zamanı Azərbaycan ordusunun darmadağın etdiyi düşməndən ələ keçirdiyi hərbi qənimətlər də nümayiş olunub. Müdafiə naziri general-polkovnik Zakir Həsənov, Azərbaycan prezidenti silahlı qüvvələrinin ali baş komandanı İlham Əliyev və Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğana raport verib. Dövlət başçıları əskərləri salamlayıb, hərbi orkestr Azərbaycanın və Türkiyənin dövlət himnlərini ifa edib. Qarabağı 30 illik həsrətdən sonra ana vətənlə qovuşduran Azərbaycan ordusunun əskərlərini təbrik edir. Onları dualarla cəbhəyə göndərən anaların əllərindən öpürəm. Bu sözləri bugün Bakının Azadlıq Meydanında keçirilən Zəfər Paradındakı nitqində Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan deyib. O bildirib ki, 20 yanvar şəhidlərinin məzarına qoyulan qərənfillər müstəqilliyi xatırlatdığı kimi Dağlıq Qarabağ bölgəsinə məxsus Xaru Bülbül də Azərbaycan torpaqlarının azad edilməsinin simvoluna çevrilib. O, həmçinin Azərbaycan torpaqlarının işğaldan azad edilməsinin mübarizənin başa çatması mənasına gəlmədiyini deyib. Bugünə qədər siyasi və hərbi sahədə aparılan mübarizə bundan sonra daha fərqli cəbhələrdə davam edəcək. 30 illik işğal dövründə bu bölgələrin viranəyə çevrildiyini, daşın daş üstündə qalmadığını hər kəs gördü. Ermənilər bütün təxribatlarına görə cavab verməlidir, deyə Rəcəb Tayyib Ərdoğan bildirib. Yıkım, katliam ve gözyaşından başka hiçbir şey getirmeyenlerinde artık akıllarını başlarına toplaması gerekiyor. Ermeni yöneticiler halkın kaynaklarını, Azerbaycan'ın topraklarını işgal altında tutabilmek için harcamıştır. Prezident İlham Əliyevin dünən imzaladığı sərəncamla Azərbaycanın milli qəhrəmanı adı verilmiş general-mayor Polad Həşimov, polkovnik İlqar Mirzəyev və ehtiyatda olan baş çavuş İbad Hüseynov üçün prezidentin aylıq təqaüdü təyin edilib. Digər sosial təminat növləri kimi Azərbaycanın milli qəhrəmanı adı verilmiş şəxslər üçün prezidentin aylıq təqaüdün təyinatı da bu təqaüdə hüquq yaranan anda proaktiv xidmət olaraq elektron qaydada avtomatik təyin olunur. Bunun üçün vətəndaşın və ya ailə üzvlərinin müraciətinə və hər hansı sənəd təqdim etməsinə də ehtiyac qalmır. Aylıq təqaüd 1500 manatdır. Aylıq təqaüd milli qəhrəmanlarımızın özlərinə, şəhidlik zirvəsinə ucalmış milli qəhrəmanlarımızın isə ailə üzvlərinə təyin olunaraq ödənilir. Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyə 7-9 dekabr tarixlərində Ağdam, Ağcabədi, Bərdə, Füzuli və Tərtər rayonları ərazisində mərmilərin aşkar olunması barədə Daxili İşlər Nazirliyinin 102 xidməti zəng mərkəzi sistemindən 28 və Fövqəladə Hallar Nazirliyinin böhran vəziyyətlərində idarə etmə mərkəzlərinə 2 müraciət daxil olub. Anamadan verilən məlumata görə daxil olmuş 30 çağırış əsasında Agentliyin xüsusi mobil çevik əməliyyat qrupları tərəfindən Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə 25 operativ və təxirəsalınmaz əməliyyat çıxışı həyata keçirilib. Aparılan əməliyyat axtarış tədbirləri zamanı 20 ədəd partlamamış hərbi sursat, 1 ədəd bombacıq, 18 ədəd tank əleyhinə mina, 40 ədəd piyada əleyhinə mina, 54 ədəd tank əleyhinə minanın
partladıcısı və 21 ədəd partlamamış mərmi qalıqları aşkar olunub. Agentliyin partlayış qrupu tərəfindən 9 ədəd mina və partlamamış hərbi sursat zərərsizləşdirilib. Mina təhlükəsinə dair marifləndirmə üzrə mütəxəssislər tərəfindən 80.141 nəfər mülki şəxs arasında mina təhlükəsizliyinə dair marifləndirmə təbliğatı aparılıb. Ermənistanda itkin düşənlərin valideynləri hərbi hissənin qabağında etiraz aksiyası keçirib. Eşmədizində yerləşən hərbi hissənin qarşısında keçirilən aksiya zamanı itkin düşənlərin valideynləri ilə hərbiçilər arasında mübahisə olub. Valideynlərdən biri oğlumu mənə qaytar, yoxsa səni bıçaqlayacağım deyərək hərbiçilərə sərt şəkildə müraciət edib. Bu arada Ermənistanda hökumət əleyhinə etirazlar da davam edir. Bugün keçirilən etiraz aksiyasında 42 nəfərin saxlanıldığı deyilir. Çoxlu sayda etirazçı Nazirlər Kabinetinin iclasının keçirildiyi hökumət binası istiqamətində yeriyib. Miting iştirakçıları Ermənistan polisini onlara müdaxilə etməməyə çağırıb. Etirazçıların tələbi isə Paşinyanın tez bir zamanda istifa verməsi olub. Kreml Azərbaycan və Ermənistandan meyvə-tərəvəz idxalına qoyulan qadağaya münasibət bildirib. Kremlin mətbuat katibi Dmitri Peskov bu məsələnin Kremlə aid olmadığını deyib. Onun sözlərinə görə, meyvə-tərəvəzə qadağa qoyulması Kremlin deyil, profili qurumun səlahiyyətində olan məsələdir. Stat. Təbii ki, bütün bunlar Nazirlər Kabineti ilə qarşılıqlı fəaliyyətdə edilir. Bu qərarların qəbul edilməsi ilə bağlı dəqiq kriteriyalar var. Bilirsiniz ki, bu qərarlar viruslarla bağlı pandemiya şəraitində qəbul olunub. Əlbəttə ki, buna xüsusi diqqət yetirilir. Ona görə də həmin qurumun öz fəaliyyətini Kremlə razılaşdırmaq kimi vəzifəsi yoxdur. Statın sonu. Xatırladaq ki, Rosel Xoznadar Azərbaycandan pomidor və alma, Ermənistandan isə pomidor və biber idxalına qadağa qoyub. Rusiyanın İrkutsk şəhəri yaxınlığında güclü zəlzələ baş verib. Yeraltı təkanlar yerli vaxtla 5.44-də başlayıb və 5-6 bal gücündə hiss olunub. Məlumata görə episentri qonşu Buryatiya Respublikasının Kabanski rayonu olan zəlzələnin mərkəzində intensivlik 7.6 bal gücündə hesablanıb. Səudiyyə Ərəbistanı ilə ABŞ arasında hərbi təlim başlayır. ABŞ qüvvələrinin sayı və təlimin nə qədər davam edəcəyi barədə məlumat yoxdur. Hesabatda qeyd edilir ki, təlim regional çağırışlara qarşı döyüş gücünün artırılmasına yönəldilib. Səudiyyə Ərəbistanı başda olmaqla ABŞ və Körfəz ölkələri İranı Körfəzdəki neft gəmilərini və obyektlərini hədəf almaqda günahlandırır. Tehran rəhbərliyi isə bu iddiaları rədd edir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.